Nikol Paşinyan'ın yerinde olsam özümü güllel yerdim. Bunu Ermənistanın 3. prezidenti Serj Sarkisyan Cermuk'daki seçicilerle görüşünde deyib. Müharibə benim için en mənfur şeydi. Heç vaxt istemezdim ki, müharibə, hərbi əməliyyatlar olsun. Ama hərbi əməliyyatlardan qorxan da bu belə nəticələrə gətirib çıxarır, deyə Sarkisyan bildirib. Onun sözlərinə görə, əgər Nikol Paşinyanın bir qədər ləyaqəti olsaydı, o intihar etməliydi. And içirəm ki, mən Ali Baş Komandan olsaydım və belə bir nəticə yaransaydı, sadəcə özümü gülləliyərdim. Kimə lazımdı bu cür həyat, deyə Sarkisyan vurğuluyor.